İkinci Dünya Müharibəsinin qanlı qadalı günlərinin canlı şahidlərindən, müharibənin ilk günlərindən o dəhşətləri həyatında yaşayanlardan, əlinə silah alıb düşmən üzərinə gedənlərdən, sonra vətənə qələbə müjdəsi ilə qayıdanlardan biri də Qərbi Azərbaycanın dərələyəzində dünyaya göz açmış, bugün isə ömrünün ixtiyar çağlarında qaşqın kimi gözlərini itirdiyi yurt yuvalarına uzanan, yollara dikili qalmış Nuriyev Nəbi Balıoğludur. O, 1942-ci il fevralın 28-də Qərbi Azərbaycanın Qarabağlar rayon hərbi komissarlığı tərəfindən cəbhəyə yola düşüb. Döyüşlərdə göstərdiyi fədakarlığa görə ona çavuş rütbəsi verilərək bölmə komandiri vəzifəsi tapşırılır. Nəbi Nuriyev bir çox uğurları ilə hamıdan seçilir. Nəbi kişinin ağlına da gəlməyən bir talihi yaşamağa məcbur olub. Nəbi kişi 2 yaşlı oğlu və 40 günlük qız övladı olan ailəsi ilə birlikdə digər həmvətənləri kimi indiki Ermənistan adlanan yurdundan deportasiya edilir və Azərbaycanın İmişli rayonunun Qaralar kəndinə köçürülür. Ha, Yaponiya gedinə bizi vizadan Bakıdan yığdılar, gəmiyə keçdilər Türkmenistan'a. Türkmenistan okuruğuna. Oradan da bizi Pramoyda'da, Vladivostok şəhərinə. 800 nəfər idik. Ora gedəndə biz. Ora da getdik. Mən 130-cu polka düşdüm. Nəbi Nuriyev müharibə və əmək veteranı kimi də el, oba və ictimaiyyət arasında sayılıb seçilib. Nəbi Nuriyev el, obada həm də qayğıkeş ailə başçısı kimi sayılır. 4 oğul, 6 qız atası, 28 nəvə, 7 nəticə və kötükçəsinin sevimli babasıdır. 1942-ci ilin fevral ayında əskərliyə, hərbi xidmətə çağırılıb. Və oradan bunları yığıb gətiriblər Biləcəriyə. Beləcərdən mənim bildiyimə görə, özünün dediyinə görə, bunlar Belarus cəhbəsinə getməliymiş. 800 nəfər olublar. Lakin birdən fikirlər dəyişib, mindiriblər parama, keçirdiblər Türkmənistana, Xəzərin özünə. Oradan birbaşa vagonlara yığıblar, yük vagonlarına, düz Vladivostoka, Rus-Yapon müharibəsinə. Bugünkü tədbirimizin səbəbi odur ki, bizim 1941-45-ci il müharibəsi yadigarından İmişli rayonunda bir nəfər Nuriyev Nəbi Balıoğlu hal-hazırda yaşayır. Bu gün onun 100 yaşı tamam olur. Biz də rayon rəhbərliyi ilə bir yerdə, cəmiyyət üzvləri ilə bir yerdə, Nəbi kişinin qohum, qonşuları, kənd əhli, onun taytuşları ilə bir yerdə Nəbinin 100 yaşını qeyd eləməyə toplaşmışıq. Nəbi kişinin Bənnətov Rövşən adlı nəvəsi vətən müharibəsinin könüllü iştirakçısı olub, bir çox ərazilərin azad olunmasında iştirak edib. O dəqiq açdığı atəşlə düşmənin tank və bir neçə texnikasını bir atəşdə məhv edib. Bu xidmətə görə ona igidliyə görə medalı təqdim olunub və zabit rütbəsi verilib. Cəmilə Nəsirqızı, Aydın Yavərzadə, Xanım Mircəfərli, Dünya TV.